الأصل الأول، السؤال الأول الذي تسأل عنه في قبرك، من ربك؟ Qəbirdə insan ilk soruşulacağı sual odur ki, Rəbbin kimdir? تقول ربي الله Deyirsən ki, Rəbbim Allahdır. الذي رباني أي خلقني ورزقني، هذا تربية يقوم بها البدن الظاهر. Cavab verirsən ki, o Rəbbim Allahdır ki, o məni tərbiyə etdi, yəni məni yaradıb və mənə ruzi verdi. Hansı ki, bu zahirdə olan tərbiyə sayılır. نعم، وتربية للباطن بأن الله سبحانه وتعالى أنزل الكتب وأرسل الأنبياء والرسل عليهم الصلاة والسلام. İkincisi batində olan tərbiyədir ki, Allah Azə və Cəllə bizlərə peyğəmbərlər göndərib və bizlərə kitablar nazil edib. إذا كان الله سبحانه وتعالى هو الخالق والرازق، لا خالق إلا الله ولا رازق إلا الله، لابد أن يكون هو المستحق للعبادة ولا يعبد غير الله سبحانه وتعالى. Əgər biz etiqad ediriksə, yaradan da tək Allahdır, ruzi verən də tək Allahdır, o zaman bilməliyik ki, ibadətə tək layiq olan da Allah Azza və Cəllədir. لهذا لا يمكن أن نصرف شيئا من العبادة لغير الله. Ona görə də ibadətin hər hansı bir növünü, hər hansı bir hissəsini belə Allahdan başqasına çevirmək olmaz. Men yasrif şeyen min al-ibadati ghayri Allah fa huwa mushrik kafir. Nasrafu selam. Amma kim ibadətin hər hansı bir növünü Allahdan başqasına aid edərsə, Allahdan başqasına çevirərsə, artıq o müşrik və kafir olur. Hal ma'na hada annana nukaffir an-nas? La, nahnu nahzar, nata'allam hatta nahzar wa nuhazzir ghayrana. Bu o deməkdir ki, biz insanları təkfir edirik? Xeyr, bu o demək deyil. Biz bundan məqsədimiz ki, həm özümüz bu şirkdən uzaq olaq, həm də insanları bu şirkdən çəkindirmiş olaq. Naam, al-hukm al-ashkhas, fulan kafir, fulan mubtadi, hada laysa lana, hada likibar ulama lil-qada ash-shar'iyyin wallahu a'lam. İnsanlara müşrik və kafir hökmü vermək bu bizim işimiz deyil və bu böyük alimlərin və eyni zamanda qazilərin işidir. Düzünü Allah bilir.